Gürcüstanda xarici təsirlərin şəffaflığı haqqında qanun layihəsinin qəbuluna etirazlar davam edir. Aprelin 15-dən başlayan aksiyaların artıq 7-ci günüdür. Aksiya iştirakçıları Tbilisi'də parlament binasının qarşısında toplaşaraq müxtəlif şüarlar səsləndiriblər. Aksiya ilə əlaqədar parlament binasının ətrafında və daxilində təhlükəsizlik tədbirləri gücləndirilib. Qeyd edək ki, aprelin 17-sində Gürcüstan parlamenti hakim Gürcü Arzusu Partiyasının təqdim etdiyi xarici təsirlərin şəffaflığı haqqında qanun layihəsini birinci oxunuşda dəstəkləyib. Parlamentin 83 deputatı qanun layihəsinin lehinə səs verib. Qanun layihəsinin qüvvəyə minməsi üçün isə parlamentdə daha iki dinləmədən keçməlidir.